Salam. Vətən müharibəsi və onun ədəbiyyatımızda, ümumilikdə, mədəniyyətimizdə əksi. Çox vacib bir mövzudur və bu mövzunu biz Azərbaycan Respublikasının xalq yazışısı, Yazışılar Birliyinin katibi Çingiz Abdullayevlə müzakirə edəcəyik. Çingiz müəllim, hər vaxtınız xeyir. Çingiz müəllim, ümumiyyətlə, vətən müharibəsi bizim ədəbiyyatımızda öz əksini necə tapacaq? Yaxud da artıq bu proses formalaşmağa başlayıb, yəni bəlkə hansı əsərlər artıq yazılır, yaxud kitablar nəşrə hazırlanır və istərdik ki, gəlin, bax, bu mövzu barədə bir qədər fikirlərinizi tamaşaçılarımızla bölüşəsiniz. Yox, bilirsiniz, birinci gündən hələ yazılıb və yazılırdı da. Sizə deyim, indi çox adam bunu bilmir, xatırlamır, siz də cavansınız. Amma axı necə, bu bütün əhvalatlar, hamısı hadisələr başlayanda, 1987-də, 88-də, ondan qabaq Zori Balayan kitab yazanda, uçaq kitabı, birinci ona cavab verənlər Azərbaycan yazıçılar olublar. Və yazıçılar tifaqı bir bəyanat da qabul edib, bir məktub göndərib, o vaxt literaturunu qazetdə işləyirdi Zori Balayan. Sonra hamısı bu hadisələr başlayanda, inandırım sizi ki, indi cavanlar bizə baxırlar, heç bəlkə də inanmırlar. Cəmaat milyonlarla insanlar yığışırdı meydanda və nə tələb eləyirdi? Yazıçılarla görüş istəyirdi. Gedirdilər Baxtiyar Vahabzadının evinə, Xudu Məmədovun evinə, İsmail Şıxlonun evinə, Yusif Səmədovlunun evinə və tələb eləyirdilər, çıx bizə yol göstər, bizə diginən biz nə hərəkət eləməliyik. Belə inanırdılar bunlara. Mən sizə deyim, axı, Krunk cəmiyyəti də həmin bu bütün davanı, hamısını, müharibəni törədən cəmiyyət, onu Terpitrasyan hələ erməni yazıçılar tifaqında yaranırdı. Əslində, yazıçılar kimdirlər? Bu mənim sözümdür, mən onu ilə fəxr eləyirəm. Yaxşı yazıçı xalqın əbədiyyətdə vəkilidir. Ona görə ki, 1000 ildən sonra İnsanlar oxuyucular, necə biz yaşamışıq, kimi biz sevmişik, kimi nifrət eləmişik, kimi bəyənmişik. Yazıçının kitabı ilə bunu biləcəklər. Və təbii ki, Krunk orada yarananda yazıçılar ittifaqında birinci iclaslar olmuşdu və bu xalq cəbhəsi o vaxt, bax, burada əsası qoymuşdular, burada yaranırdı. Hələ Abbas Abdullah da var idi, Aydın Məmmədov da vardı, çox adamın adlarını saya bilərəm. Və təbii ki, ən belə hörmətli insanlar İsmail Şıxlı, Baxtiyar Vahabzadə, Yusif Vagif Səmidoğlu idi. Və sizə deyim ki, doğrudan da o vaxtlar biz başa düşürdük ki, yazıçının sözü çox lazımdır bu xalqa. Və o vaxtlar da sizə deyim ki, çıxırdılar meydanda düzdür, səviyyəsiz adamlar da var idi, mən onu gizlətmirəm. Amma meydanı aparan Nüsrət Kəsəmənli, Sabir Ustamxanlı o vaxt var idi. Filmlər qalıb, siz onları görə bilərsiniz. Və təbii ki, o vaxtlarda biz başlamışdıq yazmaq, məqalələr, nə qədər kitablar çıxırdı. Birinci hələ kitab bu, əsas bunu ilə bağlı, baxmayaraq ki, hələ böyük ölkə qalmışdı, baxmayaraq ki, cenzura var idi. Sizə deyim, rəhmətlik Rəşid Mahmudov nazir və Əjdərxan Babayev nəşriyyatçı, onların köməyi ilə mən və İbrahim Şükürü biz yazdırdıq Çorunu Yanvar kitabı. Çox populyar bir kitab idi, əldən ələ gəzirdi o vaxt, xaricə getdi. Ona görə ki, onu ümumiyyətcə buraxmamalı idik. Zəng vurdu nazirə komendant və dedi ki, mən sizi həbs eləyəcəyim hamınızı. Nazir də Rəşid Mahmudov cəsarətlə dedi ki, mən mərkəzi komitənin üzvüyəm. Əgər istəyirsiniz, məndən başlayırsınız, məni həbs eləyirsiniz. Və doğrudan da gizdin 3 gündə biz bunu buraxdırmışıq və Moskvaya da rəhmətlik Tofiq İsmailov aparmışdı. Mən onu ilə gedmişdim, öz gözümlə görmüşdüm ki, Qarbaçovun stoluna bu kitabı qoymuşdu. Yəni, bax, o vaxtdan hələ biz bu kitabları buraxırdıq və yazırdıq. Sonra bu neçə ildə, mən sizə deyim, nə qədər kitablar yazılıb, nə qədər şeirlər yazılıb. İndi çox adam bunu xatırlamır, bilmir, oxumurlar. Amma əslində, bəlkə bu mühit ki, var idi axırıncı müharibədə, bu mühidi hazırlayan da yazıçılar olub.
Çox da yazıçılar sözdə yox. Mən bunu dəfələrlə demişəm. Birinci müharibədə 11 yazıçı öz evladları şəhid olub. Öz evladları şəhid olub. Sabir Əhmədli xalq yazıçı, Xalil Rza xalq şairi, 11 yazıçının oğlu həlak olub o müharibədə. Burada, bax, biz indi yazıçılar tıpaqında oturmuşuq. Burada siyahı var, şəkillər var. Nə qədər cavan bir jurnalist, yazıçı itirmişik o müharibədə. Təbii ki, sözdə yox, əməldə də gedib vırışırdılar bu torpaq üzrə. Onlar qəhrəmancasına şəhid olmuşdular. Və sonra da, təbii, mən sizə deyim, bu neçə illər yazıçılar çağırırdı birinci növbəyə ki, biz bunu, bu vəziyyətlə biz heç vaxt razılaşmamalıyıq, biz neysə eləməliyik, biz mütləq torpaqlarımızı qaytarmalıyıq. Mən belə yazıcı tanımıram ki, çıxıb desəydi ki, bilirsiniz, hər şey yaxşıdır, belə də olsun, neyimizə lazımdır, qurban verək, xeyr. İndi çox adam xatırlamır ki, 98-də, 99-da başa düşəndə ki, ermənilər bizi dolayır və dolamaqdan da başqa orada müharibə gedir, orada daxili müharibələr gedir və gəlib teröristlər Demirçanı öldürmüşdülər, baş naziri öldürmüşdülər və bunu Heydər Əliyev, bizim ümummilli liderimiz bunu görəndə bizim Milli Məclisə çıxarmışdı məsələni ki, gəl üst məsləhətləşək, bunu necə eləyək? Mən inanıram, mən biraz onu tanıyırdım, mən inanıram ki, o istəmirdi ki, bu məsələ qalsın, ondan sonra qalsın. Bu çox bunu istəmirdi. İstəyirdi, həll eləsin. Və danışıqlardı, olmuşdu, gedmişdi. Bilirsiniz ki, ermənilər bunu pozdular. Və yığdı Milli Məclisi, hamısını dəvət elədi. Mən də orada idim. Nə qədər dəvət olunan şəxsiyyət, nə qədər hamısı yazıçılardı. Neysə, kimsə bir təklif dedi, kimsə o birisi. Görürəm ki, hirslənir kişi indi bu təklifləri belə. Bəziləri belə səviyyəsiz təkliflər deyirdilər, bu da hirslənirdi. Axırda bizim xalq şairimiz Qabilə söz verdilər. O çıxdı, heç nə danışmadı. Çıxartdı şeirini və başladı oxumağa. Azərbaycan əskəri. Yəni, hər şey Azərbaycan əskəri həll eləməlidir. Bilirsiniz, bu düşəndə hələ bir neçə sayənə hamısı surdular, bir-birinə baxırdılar ki, bu nə deyib? Sonra başladılar hamısı əl çalmağa. Başa düşdü, axı bu düz demişdi, bilirsiniz. Bugün hesablanmışdı. Bəli, bəli. Mən axı həmişə demişəm ki, yazıçı müharibənin əleyinə olmalıdır. Amma o bir tərəfi də var idi də. Onlar başa düşürdüm ki, verməyəcəklər bu torpaqları. Müharibəsiz vermirlər. Mən bir ay bundan öncə danışırdım Amerika kanalı ilə, onların Ermənistanın vice spikerinə, Alen Simonyanla. O açıq dedi. Dedi ki, biz bu nə qədər qan tökmüşük, bu torpaqları almışıq. Siz istəyirsiniz ki, biz havayı sizə bunu qaytaraq. Biz heç vaxt onu qaytarmışıq. Belə açıq bunu bu sözü dedi. Halbuki müharibə başlamışdı və müharibə gedirdi. Və biz də onu başa düşürdük ki, bu 30 ildə bunlar bizi aldadıblar. Danışıqlara gedir, əslində aldadıblar. Mən Moskvada bunu dedim bir neçə dəfə. Dedim, mənim sübutum var ki, bizi alladırdılar, deyir, nə subut. Deyirəm, gedüz, baxus, onlar nə tikirdilər orada, nələr eləyir də, bunu 3-4 ayda, 1 ildə də, 2 ildə də tikmək olmaz. Hətta ilk dəfə siz dediniz, əcnəbi işğalçılar ifadəsini orada səsləndiniz. Bəli, bəli. Nasran Yakupant. Bəli, bəli, mən bunu dedim və düz də dedim ona görə ki, mən dedim ki, bu, siz deyirsiniz, bu inastran Yakupantlar əgər gedməsələr bizim torpağımızdan, heç vaxt sülh olmayacaq. Və mən bunu dəfələrlə demişdim, orada da demişdim. Sonra mənə dedilər ki, belə olmaz, sən bəzi vaxtlar sərt danışırdın. Mən sərt danışdım, mən öz xalqımı, öz vətənimi müdafiə eləyirdim. Necə bacarırdım, mən yazıcıyam, mənim qələmim var, rus dilini də biraz bilirəm. Ona görə rus dilində təbii gedib, orada mən öz xalqımı, öz mövqeyimi müdafiə eləyirdim, öz vətənimi necə bacarıram. Və təbii indi sizin sualınıza cavab. Mən sizə deyim ki, yazılırdı, amma bundan çox da yazılacaq. Bax, indi bilirəm, neçə kitablar hazırlanır, mən də kitab hazırlayam. Axı, nə qədər bizdə əsl mənada qəhrəmanlar olub. Bax, necə deyim, mən indi bilirsiniz, mən indi Yaşad Fonddayam və çox sağ olsun bizim hörmətli prezident mənə belə böyük etimad göstərib, məni ora salıb. Mən sizə deyim ki,
mən bəzi vaxtlar, bəzi faktları mən araşdıranda inanmıram ki, belə insanlar var. Amma doğrudan neyin ki şehit? Bunlar qəhram, əsl mənada qəhramandılar. İnandırım sizi ki, bax, zabit bilə-bilə ki, onun 5 uşağı var, gedir orada qəhramancasına həlak olur. Yəni, bu inanır bizə ki, biz onun uşaqlarına kömək edəcəyik, dəstək olacaq, biz bunları böyüdəcəyik, instituta salacaq, biz mütləq, bəli, və vətən uğrunda gedib həlak olub orada, şehit olub. Ona görə nə qədər qardaşlar gediblər, bir ailədən iki qardaş gediblər, ikisi də həlak olublar. Yəni, belə nə qədər mən saya bilirəm, adbaat bilirəm. Ona görə bu baxımdan mən sizə deyim, görünür bu mühidi də yazıçılar, şairlər hazırlayırdı və təbii ki, mütləq kitablar yazılmalıdır. Bilirsiniz, maraqlıdır, mən bunu dəfələrlə demişdim. Axı, mən Azərbaycanda Rus məktəbi qutarmışdım və təbii ki, biz 189, təbii ki, çox adam bilirsiniz, o vaxtlar Rus məktəbi qutarmışdı və bizi necə öyrədirdilər? Biz əzbər bilirdik o qəhrəmanları kim o böyük müharibədə 41-45-ci illərdə həlak olub. Əzbər bilirdik. Matrosov, Kosmodemyanskaya, Kostela, bizim Əzi Aslanov. Biz onlar bizi öyrədirdilər. Amma mən dəfələrlə soruşurdum, bax, Xocalı faciəsində 4 bizim milli qəhrəmanımız olub. Kim onların adlarını tanıyır? Heç kis mənə deyə bilmirdi. Ya da televiziyada onları göstəriblər, onların adlarını deyiblər. Xeyr, heç vaxt. Düzdür, şənlik şey sarayları göstərirdilər səhərdən axşamacan, amma bu adları biz bilmirdik. Ona görə, bax, bugün yazıçıların birinci növbədə televiziyanın bizim vəzifəmizdir bu adları çatdırmaq insanlara, bilsinlər, əzbər bilməlidirlər bu qəhrəmanları. Küçələri onların adına qoymalıyıq, meydanları onların adına qoymalıyıq, onların uşaqlarına biz baxmalıyıq, onların ailəsinə biz baxmalıyıq. Ona görə ki, mən yenə deyirəm, bunlar bizə görə vırışıblar. Bilirsiniz, indi çox yerlərdə eşidirsən ki, bunlar vətən uğrunda düzdür, torpaq uğrunda düzdür, torpaqlarımızı qayıtmışıq düzdür. Amma bir əz obri tərəfdən də baxaq. Bunlar gedib həlak olublar. Konkret sənin uşaqlarına və nəvələrinə görə. Əlbəttə. Əgər onlar ölməsəydilər, sənin oğlun, sənin nəvən gec-tez gedib orada ölməli idi. Fərdlər kontekstindən yaratmalıdır. Bəli, ona görə. Yəni, sən başa düşməlisən ki, sənin ailəvi xilas eləyən insanlar olublar. Onlar görə, və nəyin ki, bunlar şəhidlər? Hələ bizim də prezidentimizi istəyirəm, deyim. Yəni, çox sağ olsun ona görə ki, əgər bu məsələni bugün, bax, bu il həll olunmasaydı, qalıcıydı bizim uşaqlarımıza, bizim nəvələrimizə. Yəni, bu faciəvi vəziyyət qalıcıydı. Biz də dözməyəcəkdik. Gec-tez bu partlamalıydı. Mən həmişə ermənilərə deyirdim ki, bu heç vaxt Azərbaycan xalqı buna dözə bilməz. Şuşanı, Ağdamı, Füzulini, Cəbrayılı, ümumiyyətcə Qarabağ məsələsini belə biz heç vaxt qoymayacaq. Və sizə deyim, bəlkə də bunu bilmirsiniz, çox maraqlıdır ki, mənim çıxışımdan sonra belə tanınmış bir adam Karen Şahnazarov kimi dedi ki, Çingiz Abdullayevun bütün sözlərini mən dəstəkləyirəm və razıyam. Dünən də mənə göndəriblər, çox tanınmış prodüser Sergey Danilyanın çıxışı, o da məndədir indi telefonda, o da deyib ki, biz, axı, Qarabağ həmişə Azərbaycanın torpağı olub, axırıncı bu 70 ildə və Azərbaycan bütün beynəlxalq normaları ilə Azərbaycan torpağıdır. Bunu erməni deyib, bunu, bax, bunu biz indi səslənməliyik. Və özü də erməni ola-ola çox maraqlı subut eləyir. Bəli. Deyir, yaxşı deyir, Romada nə qədər, deyir, torpaqlar olub. İndi Roma, deyir, italyanlar, deyir, tələb eləsirlər ki, 2000 il bundan öncə bu bizim torpağımız olub. Gəliblər Türkiyə, bütün Türkiyə onlarınki olub. Onda bunu qaytarız bizə. Yaxşı, axı, bu belə, deyir, olmaz, belə yanaşmaq olmaz. Bax, bunu erməni deyir. Yəni, indi ermənilər də bəziləri başa düşməyə başlayırlar. Bir analitik Amerikada çox maraqlı deyib. Əgər, deyir, sülh, əsl sülh olsa Qafqazda ən çox
bundan kazanan Ermənistan olacak. Ona göre ki, biz ticaretle meşgul olacağız, bizde blokada olmayacak, komşularla biz ticaretle meşgul olacak. Ben de her defa onlardan soruşurdum. Bir fikirləşiniz ki, necə yaşamışsınız ki, bütün komşular sizin, sizinle dostluq eləmək istəmir. Siz necə yaxşı bizi sevmirsiniz. Biz Türkik, Türkiyəndəsiz. Biz Gürcülər nə eləyiblər sizə ki, Putin dəfələrlə demişdi ki, bu müharibə bizə aid deyil. Qarabağ müharibəsi bu Azərbaycan torpağında gedən müharibə və Azərbaycan suverenliyi biz təsdiq eləyirik və tanıyırıq. Neyin ki Rusiya? Ax, Ermənistan özü də tanıyırdı. Əgər biz neçə təşkilatda üzviydik, ona görə ki, təbii, Ermənistan özü də bizim sərhədimizi tanıyırdı və indiyəcən deyəndə, sizinlə Mars indiyəcən də bəzi ermənilər yazırlar. Axı, biz çoxdan tanımışdıq bizim Dağlıq Qarabağı, Arçaq deyirlər. Amma əslində yalandır. Heç bir ölkə dünyada bunu tanımamışdı. Cingiz müəllim, siz silsilə detektiv əsərlərin müəllifisiniz və torpaqlarımızın işğaldan azad edilməsi Çingiz Abdullayevə hansı yeni qəhrəmanları və mövzuları gətirəcək? Yəni, mövzu ümumi var, amma onun müəyyən tərəflərini gəlin müzakirə edək. Yazırsınızmı bu barədə nəsə? Yox, yeni qəhrəmanlar çıxmalıdır. Dronqo uydurmadır, amma bizdə axı bir belə doğrudan əsr qəhrəmanlar olub. Ona görə ki, heç olmasa bir-iki kitab bunlardan yazmalıdır. Var mı planda, yəni məsliyyətiksiv? Var, var. Neyinki planda? İstiqamətdə. Birinci dokumental kitab olsun ki, mən həqiqi qəhrəmanlardan istəyirəm yazım, həqiqi. Belə söz gənə deyirəm. Belə insanlar, bax, bir şəkil var mənim Facebookda. Ata oturub, iki oğlu həlak olub, ikisi də və ata oturub, mən onu vermişəm. Bilirsiniz, bu iki oğlan gedib Volqoqradda oxuyurdu, sonra Rusiyada oxuyurdu ümumiyyətlə. İkisi də qayıtdı, iki qardaş və ikisi də həlak oldu. Bu müharibədə maraqlıdır ki, nəinki Azərbaycanlar, bütün millətlər kimi yaşayırdı Azərbaycanda, gedib vuruşurdu. Ruslar da, Yahudilər də, Tatarlar, Lezgilər. Yəni, ölkə necədirsə elə də vuruşurdu. Bəli, yox, bax, bu çox vacibdir ki, görsünlər ermənilər ki, bax, biz bir xalq, hamısı Lezgilər, Talışlar, hamısı. Və təbii siz indi Dronqada. Dronqa bəlkə olmayacaq, amma qəhrəman, bizdə həqiqi qəhrəmanlar çoxdur. Allah hamısına rəhmət eləsin. Mən fəxr eləyirəm ki, bizim xalqımız subut elədi bu günlərdə, bu aylarda, bu çətin ildə subut elədi ki, biz doğrudan əsl mənada qəhrəman xalqıyıq. Bilirsiniz, çox insanlar, gənə deyirəm, mən axı rus dilini bilirəm və eşidirdim nələr deyirlər bu proqramlarda. Bizə ticaret xalqı deyirdilər, daha biz deyirdilər, nazi, tırqaşıq. Amma ermənilər özü özlərinə əskər şey deyirdilər, biz mı nazi, voynov, biz deyir, əskər deyir xalqıq. Nə oldu? Nə oldu? Gəlib sizi darmadağın. Bütün miflər dağıldı. Bəli, sizi gəlib darmadağın. Əgər dayanmasaydılar Azərbaycan qoşunu və düz deyilib bizim hörmətli prezident bunu saxlayıb, bunlar ümumiyyətcə darmadağın olacaq. Bunu mən demirəm, bunu ermənilər, generallar özləri demişdilər, deyir. Bir gün qalmışdı ki, tamamilə biz hamısını, bütün ölkə, bütün o adlanan Arçaq, nəinki dağılacaq, bütün onların ordusu da dağılacaq. Ya təslim düşəcəkdi, ya da qırılacaqdi. Ona görə, gənə fikirləşirəm, bizdə həqiqi qəhrəmanlar olub və bəlkə də bizim borcumuz ondan ibarətdir ki, biz hərəsindən bir kitab yazmalıyıq. Çingiz müəllim, təşəkkür edirik belə dəyərli fikirləri tamaşaçılarımızla bölüşdüyünüzə görə. Real intervyunun həmsöhbəti Azərbaycan Yazıçılar Birliyinin katibi, xalq yazıçısı Çingiz Abdullayev idi. Salamat qalın.